Ha, 3 tane. Balacan simple yesin dənizə. Kənan çıxdı. Ay, o nədir? Gedirik də, gedirik. Görəcəksiniz su anbarından hardasa 20-18 km irəlidəyik. Oğuzun Yaqublu kəndindəyik. Deyəsiz indi burada nə işi var? Yepyeni bir mənzərəyə atılmışıq qardaşım onun iş yoldaşları ilə. 4 nəfərlik bir qrupla Kürün qırağında Mingəçevirdə bir gecə keçirdəcəyik və eyni zamanda bu vaxt ərzində balıq tutmağa çalışacaq. Görək başımıza nə gəlir. Kənd həyatı. Burada Oğuzda ilk dəfədir olacağam. Ümumiyyətlə bu kənddə də mənzərəmi bir dənə sizə göstərim. Quşların səsini yəqin keçdirsiniz. Traktor. Beləncə nə? İndi yığışırıq. Öz avtomobilimizlə burdan sonra davam edə bilməyəcəyik. Ona görə də təyin olunmuş məntəqəyə Sovet maşını ilə hərəkət edəcəyik. Görək başımıza nə gəlir. İzləmədə qalın. Sevir bazarından çıxdı. Gedir indi. Olsun göydən yalı yağır. Quranan olsun. Var yox mən elə yalı yağır. Əgər uya bilərsən gir. Çox istə. Həqiqətən çox istə. Azərbaycan sokova, sokova mənim sokova. Bulbul eləyir. Mingəçevir su anbarına həftəsində gördüyümüz turbalarda Mingəçevir su anbarıdır. Evet. Avtomobilimiz kızdırdı yüngül bari. Gözleri biraz soysun devam edecek. Çölü bir yabandayız. Şamaka vlogundan da bildiğimiz gibi. Esad olmaz. Böyle de. Bir taraf yaşlı, bir taraf sehralı. Gelin bir düştüğüne bakayım. Anam, meleşim, Aoi buralarda. Dağ üstünde kalmışım. Niye bak bu buraydı? Su yok. Dedir iyi oldu ayı. Allah kutlar onu burada. Oy, gedək ora bax, ora gedək, ora. Yaxşı gəl burda. Ha bura yaxşı. Ayğı, biz hara keçirdik? Ha bura necə gedir? Belə gedir. Bakalım, bakalım. Yaxşı, ayağın maşın çox dayaqla vermir. Gedirəm, ayğı, deyən, yox, elə iri yer olsun ki, sallamaq olsun da. Yox, bura yaxşıdır, bax. Onu çiziyor biz tarafa. Biz oraya gittik. İyi git lan orada.
Gitme bekledim. Boşaldan ne bir baktım ya. Ben yemlemeye çizim geçeyim. Geldik çıxdıq məkanımıza. Mingəçevir su anbarından haradasa 20-18 km irəlidəyik. Külək azca, küləkli əsən yerdir. Bilməm, indi mikrofon səsi nə qədər xırıldı, nə qədər yox. Bacardıqca ucadan danışacağım ki, hər şey aydın olsun sizə. Çadırımızı qurmuşuq. Sahilin kənarında yerləşdirdik ki, maraqlı olsun. Maraqlı videoları çəkək. Bütün paltarları falan dəyişdi elədik. İndi bunları yer bir eləyəcəyik. Orada uşaqlar balıq tuturlar. Görək elə bəxtimizə nəsə çıxacaq ya yox. Burada da yüngül var. Girdik suya, biraz su ilə istatdı. Yüngül gəlsin də, bir dəmə səhv-səhərim. Belə. İndiysə bütün prosesi izləməyə və mənzərədən və gedişatdan həzz al. Bu arada çadırı göstərim nə vəziyyətdədir. Çadır belə burdan bir dənə zamoku var. Seplə açılır. Yəni bunu da bağlayaq. İçəri işinə girməsi. Da. Mağarım mən. 5 dənə can duzu ver. Nahar yeməyini hazır eləmişik. Gedək. Sizə fəzi tutduğumuz balıqları göstərim. Ha, bizim balıq ovçuları. Kəram əlim bir şey var. Var da var. Asan sən. Var. Bəxtiyar. Gəl. Gəl bax. Balıq var. Açın bakalım. Yavaş yavaş balıqlarımız gəlir. Məsəl gəlir onu geçsə. 3 dənə. Ha, üç dənə. Balacan sizin turla yesin dənizə. Yox, Kənan müəllim dedi turlamayın da. Balıq o bu düşündüyümüz kimi getmədi. Biz fikirləşirdik ki, kampımızı qurmuşduq, çadırımızı qurmuşduq. Burada gecələməyi düşünürdük. Ancaq cəmi cümlətən 3 dənə balıq tuta bilmişik. Ona görə bura sivilizasiyadan uzaqdır. Yəni ətrafda demək olar heç kim yoxdur. Təhlükəlidir. Cəmi cümlətanı bir dəfəlik özümüzlə qida götürmüşdük ki, hansı ki onu bişirib yiyəcəyik. Daha sonra isə ancaq balıqla qidalanacaq. Buna görə planlarda dəyişiklik oldu. İndi biraz Mingəçevir şəhərin mərkəzinə yaxın gedəcəyik. Orada bir yerdə çadır quracaq, amma çadırda qalmağımız 100%-dir. Həmin çadır quracaq, orada ticarət obyektlərinə yaxın bir ərazi yerləşdiyi üçün artıq istədiyimiz qidanı alacaq. Balıqlarımızı da ki, orada baxarıq, tutarıq, tutmarıq da ki, heç bir şey. Maraqlıdır. Şəhərdə insanların əlindən bezən, nə bilim, arvadından bezən, evdəkilərdən bezən varsa gəlsin, özünü başına götürüb qaçsın belə, bu mənzərənin şahidi olsun. Bizim balıqçılar, yedə görə ələnə qarılı. Həqiqətən istirahət, bu il istirahət anlayışım tamamilə dəyişdi. Çünki ancaq qocaldığımdan da nədəndir bilmirəm. Sakitçilik axtarıram, huzur. Qaldır, qaldır bir dənə. Ay səni. Aha. Kənan çıxdı. Ay, o nədir? Ay, dədən nənəm var. Dedim, akul azab tutmuşsan, qaldıramır səni. Köpək balığı. Yemeğimizi yiyelim.
Tez ol, tez ol Bəxtiyar. Mənim bir dənə möhtəşəmliyə baxın.